Ləğv edilmiş banklarda 17 min manata qədər təmin edilməmiş əmanətlər geri qaytarılır. Demokrat.az trendə istinadən bildirir ki, əmanətlərin sığortalanması fondu bildirir ki, ləğv prosesində olan Atra Bank, Royal Bank, Credo Bank, Zamin Bank, Bank of Azərbaycan, Qafqaz İnkişaf Bankı, Bank Standart, United Credit Bank, Texnika Bank, Dəmir Bank və Gəncə Bank fiziki şəxslərin 17 min manat ekvivalentinə dək kreditor tələbinin ödənilməsinə Kapital Bank vasitəsilə 16 oktyabr 2019-cu il tarixindən başlanıb. Kreditor tələbinin ödənilməsi nağdsız qaydada həyata keçirilir. Ləğv prosesində olan banklarda kreditor tələbi olan fiziki şəxslərdən Kapital Bank ASC-nin təqdim olunan siyahı üzrə filiallarına şəxsiyyətlərini təsdiq edən sənədlə müraciət olunması xahiş olunur.